bugünkü buraxılışda. Ədliyyə Nazirliyi Hüquq və İnkişaf İctimai Birliyinə xəbərdarlıq edib. Ünvanlı sosial yardım lazımı ünvana çatmır. Turizm obyektlərinin yay mövsümünə hazırlığına həsr edilmiş debat keçirilib. Xüsusi qayğıya ehtiyacı olan uşaqların sərgisi təşkil edilib. Ədliyyə Nazirliyi seçki qanunvericiliyi seçki prosesi ilə bağlı tədqiqatlar, monitorinqlər aparan Hüquq və İnkişaf İctimai Birliyinə xəbərdarlıq edib. Bu barədə Objektiv TV-yə təşkilatın sədri Hafiz Həsənov məlumat verib. Xəbərdarlıq məktubunda təşkilata yeni üzvlərin qəbulu və təşkilatın hüquqi ünvanının dəyişdirilməsinə irad bildirilib. Xəbərdarlıq təşkilatın müstəqil fəaliyyəti, seçkilərlə bağlı layihələr həyata keçirməsi, tənqidi hesabat və bəyanatları ilə bağlıdır. Biz bunu birləşmə hüququnun və fəaliyyət azadlığının məhdudlaşdırılması kimi qiymətləndiririk deyə qeyd edən Həsənov Ədliyyə Nazirliyinin hərəkətlərindən məhkəməyə şikayət edəcəklərini də bildirib. Ancaq formal olaraq iyunun 22-sində idarə heyətinin iclasını keçirdi və Nazirliyin xəbərdarlığında göstərilən iradları aradan qaldırdıq. Bunu təşkilatımıza ola biləcək ikinci xəbərdarlıqdan sığortalamaq üçün etdi. Çünki bizə ikinci xəbərdarlıq eləyib təşkilatımızı bağlaya bilərlər deyə o vurğuladı. Bizim dönem idarə heyətinin iclası oldu. Bu məsələ idarə heyətinin müzakirə olundu. Və belə qərara gəldik ki, artıq bu onların pozuntu hesab etməsində nəzərdir. Tədbirləri hansı idarə heyət tərəfindən alına bilərdi orada. Ümumiyyətlə idarə heyətinin qərarına əsasən qalan məlumatların verilməsini həyata keçirək ki, bunu da bəhanə edib bizə ikinci xəbərdarlıq etməsidir. Yəni biz bunu etməsək, yəqin ki, bunun ardınca ikinci xəbərdarlıq gələcək və təşkilatın bağlanması. Və formal olaraq bu bəhanənin aradan qaldırılması üçün biz bu məlumatları təqdim edəcəyik. Və eyni zamanda nəzərdə tuturam ki, ümumiyyətlə qeyri-hökumət təşkilatları haqqında qanun mümkün edir ki, biz bu xəbərdarlıqdan məhkəməyə müraciət edirik. Bir daha qeyd edirəm. Yəni, ümumiyyətlə hüquqşünas kimi göstərilən, pozuntu kimi göstərilən iki halın ümumiyyətlə hüquq əsasının olmaması. Həsənovun dediklərinə görə Nazirliyin xəbərdarlığı hüquqi baxımdan tam əsassızdır. Çünki təşkilatın hüquqi ünvanı dəyişməyib. Bu xəbərdarlıq hüquqi əsaslara söykənmir və siyasi xarakter daşıyır. Təşkilatın hüquqi ünvanı mənim evimdir. Evimi dəyişməmişəm. Nazirlik yeni üzvlərin idarə heyətinin iclasının qərarı ilə qəbul edilməsini tövsiyə edir. Ancaq yeni üzvləri təşkilatın ali orqanı olan idarə heyətinin ümumi yığıncağı üzv qəbul edib deyə Həsənov qeyd etdi. Ha belə o hesab edir ki, bu tələblər ümumiyyətlə qanunvericilikdən çıxarılmalıdır. Belə müddəalar qanunvericilikdə müstəqil qeytələr üçün təzyiq forması kimi saxlanılır. Hesab edirik ki, bu müddəalar ya hüquqi sənədlərdən çıxarılmalı, ya da sadələşdirilmiş formaları tapılmalıdır. Məsələn, üzvlərin və ya ünvanın dəyişdirilməsi ilə bağlı sadəcə elektron poçt vasitəsilə Ədliyyə Nazirliyinə məlumat vermək olar. Ünvanlı sosial yardım öz yerini əhalinin az təminatlı hissələrinin reabilitasiyası üzrə dövlət proqramlarına verməlidir. Maliyyənin kasıbların xeyrinə yenidən bölünməsi sistemi nöqsanlıdır. Bu fikirləri iyunun 23-də İqtisadi Tədqiqatlar Mərkəzinin keçirdiyi dərimi masanın iştirakçıları səsləndiriblər. Təşkilatın sədri Qubad İbadoğlunun fikrincə, indiyədə az təminatlı vətəndaşların statusunun müəyyən edilməsi metodikası yaradılmayıb. Onların sayı haqda dəqiq məlumat da yoxdur. Dövlət Statistika Komitəsi 165 min, Əmək və Əhalinin Sosial Təminatı Nazirliyi isə 170 min deyir. Bundan başqa, əhalinin həyat səviyyəsinin artması da mütəxəssislərdə şübhə doğurur. Əgər 2008-ci ildə kasıblıq meyarı 78,6 manat, yaşayış səviyyəsi bundan aşağı olanların sayı 13,2% idisə, 2009-cu ildə statistika öz başına olaraq alt həddi 89,5 manat müəyyən edib. Bu zaman az təminatların sayı güya 11% kimi azalıb. Qlobal maliyyə böhranı nəticəsində Azərbaycanda da zavodlar və fermer təsərrüfatları bağlandı, tikinti obyektləri konservləşdirildi, kadrlar ixtisar edildi, özəl təşkilatlarda maliyyələşmə problemləri göz qabağındadır, amma kağız üzərində rifah səviyyəsi artıb. Sosial yardımdan sosial reabilitasiyaya keçid süst məmur düşüncəsindən, büdcə vəsaitlərinin dağıdılmasından və rüşvətdən qurtulmaq üçündür. Məlumdur ki, sosial yardım insanları istehsal, tədris və başqa ictimai proseslərdə fəal iştiraka təhrik etmir. Məruzəçilərin fikrincə, müxtəlif növ sosial yardımların uyğunlaşdırılması zərurəti göz qabağındadır. Kasıblıq riskləri ilə mübarizənin fəal növlərinə keçilməlidir.
Ünvanlı sosial yardımdan sosial reabilitasiya proqramlarına keçid hesabatına əsasən sosial yardım mexanizmlərinin təkmilləşdirilməsi yolunda bir neçə əsas əngəl, büdcə vəsaitlərinin oğurlanmasına imkan verən qeyri-mükəmməl qanunvericilik bazası, hər tərəfli tədqiqatlara əsaslanan dəqiq proqnozun olmaması, eləcə də məmur rüşvətxorluğu var. Vəziyyəti yaxşılaşdırmaq üçün birinci növbədə sənəd yığılması prosedurunun maksimal sadələşdirilməsi, sosial yardım həcminin artırılması, yerli sosial təminat şöbələrinin əməkdaşlarının qanunsuz pul yığılması ilə mübarizə tədbirləri təklif edilir. Hesabata əsasən ünvanlı sosial yardımdan sosial reabilitasiyaya keçid 5 mərhələdən ibarətdir. İyunun 23-də Azərbaycan Media Mərkəzində turizm obyektlərinin yay mövsümünə hazırlığına həsr edilmiş debat keçirilib. Sosial-iqtisadi tədqiqatlar Mərkəzi İctimai Birliyinin sədr müavini Natiq Hüseynov çıxışında bildirib ki, təmsil olunduğu təşkilat turizm obyektlərinin durumu ilə bağlı sorğu keçirib. Sorğu iştirakçılarının çoxu ölkənin turist obyektlərində xidmətdən razı olmadığını bildirib. Habelə təşkilatın apardığı monitorinqlər nəticəsi olaraq turizm obyektlərində mövcud qüsurlarla bağlı Mədəniyyət və Turizm Nazirliyinə 11 bəndən ibarət tövsiyələr hazırlanaraq təqdim edilib. Məsələn, otellərin çoxunda internet xidməti personal yük daşıyan vəsair yoxdur. Vanna otaqları elementar tələblərə cavab vermir. Bir çox otellərdə isti su belə yoxdur, deyə Natiq Hüseynov vurğulayıb. Mədəniyyət və Turizm Nazirliyinin Turizm İdarəsinin təmsilçisi Mahir Qəhrəmanov isə tənqidlərlə razılaşmadı. Onun sözlərinə görə otellərdə xidmətlər müvafiq ödəmələrə uyğundur. Ucuz otellərdə xidmətlər də aşağıdır, deyə qeyd edən Mahir Qəhrəmanov, Azərbaycanda mövcud 425 oteldən yalnız 55-inin ulduz aldığını və bunlara 3-4 ulduz verildiyini də qeyd edib. İyunun 23-də Səbail rayon icra hakimiyyətinin konfrans zalında hökumət qeydi əməkdaşlığı sosial sifarişi aparan yol mövzusunda 1-ci milli konfrans keçirilib. Həmçinin uşaqlara və ailələrə xidmət göstərən təşkilatların fəaliyyətinin geniş təbliği və tanıtım məqsədilə sahil bağında uşaqlara xidmət göstərən qeydi və icma əsaslı mərkəzlərin 2-ci milli sərgisi təşkil edilib. Sərgi və konfrans Uşaq Hüquqları üzrə Qeydi Alyansı tərəfindən İnsan Hüquqları üzrə Müvəkkil, Prezident yanında Qeydlilər Dövlət Dəstək Şurası, Səbail rayon icra hakimiyyəti, Dünya Baxış Təşkilatı, Azərbaycana Birgə Yardım Təşkilatı, Milli Qeydi Forumu və Açıq Cəmiyyət Üniversitə Yardım Fondunun birgə əməkdaşlığı ilə təşkil edilib. Sərgidə xüsusi qayğıya ehtiyacı olan uşaq və yeniyetmələr üçün reabilitasiya mərkəzlərinin olan uşaqların hazırladıkları işlər nümayiş etdirilib. Konfransın kesilməsində isə məqsəd QHT hökumət əməkdaşlığını daha da gücləndirmək, hökumət qurumları ilə QHT-lər arasında sosial sifariş münasibətlərini inkişaf etdirmək və icma əsaslı reabilitasiya mərkəzlərinə hökumətin davamlı maliyyə dəstəyinin göstərilməsinə nail olmaqdır. Bundan ancaq bir dəqiqəlik şey.